Suyun yüzünde görse toyuğun tükleriydi. Zirzibillerdi gelir. Bu çayda heyvanlar da su içmir. Bu boyda çayda. Lənkəranın Təncivan kəndinin sakinləri əvvəllər məişətdə istifadə etdikləri çayın suyundan istifadə edə bilmədiklərini deyirlər. Səbəb də dediklərinə görə qonşuluqda Lerikin Piran kəndində yerləşən Lerik Broiler Məhdud Məsuliyyətli Cəmiyyətin çaya atdığı tullantılardır. Həmin o tullantılar ki var, yəni toyuqları yuyurlar, içində yəni kimyəvi maddələr, qan falan, onu da bu çaya buraxırlar. Bu çay da ki istifadəsiz vəziyyətə gəlib çıxıb. Bu çaydan əvvəllər biz inansız məişətdə istifadə edirdik. Heyvanlarımız içmir, bu o qədər kimyəvi üsuldur ki, iydən indi düz, yəni müəyyən saatlarda təmiz olur. Xüsusən də gecə vaxtı təmiz olur və səhər tezdən təmiz olur, amma gün boyu çirkli olur. Yəni iyilə yaxın getmək olmur bu çaya. Azadlıq radiosunun əməkdaşları Təncivanda olduğu gün çayda toyuq tüklərinə rast gəliblər. Kənd sakinləri isə bu tullantıların toyuq kəsimi olan günlərdə daha çox olduğunu deyirlər və çayın qırmızıya boyanmasının video görüntüsünü də təqdim edirlər. Təncivanlıların narahat edən daha bir məsələ bəzi gecələrdə kəndə yayılan kəskin qoxudur. Kənd sakini Vüqar Əliyev bunun ekoloji terror olduğunu deyir. İyi nədən çıxır? Hər iki gündən bir, üç gündən bir, yəni 10 minlərlə, 10 min, 15 min cücəni kəsirlər. Və bunun atxotlarıdır, nə bilim, içalatıdır və ya yetişdirilən zaman ölmüş cücələrdir. Bunların hamısını bunker var kəndin mərkəzində. O bunkerə tökürlər, yandırırlar. Və bunu çox vaxt gecələr, əvvəl gündüzlər edirdilər, sonra insanlar gördülər ki, narazılıq edirlər, sonra başladılar gecə eləməyə. Yəni gecə saat 1-2-dən başlayır, 3-4 saat davam edir. Təncivanlılar bununla bağlı dəfələrlə rəsmi qurumlara, o cümlədən Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət etdiklərini söyləyirlər. Hətta özləri çəkiliş edərək sosial mediada ictimailəşdiriblər. Təncivanlılar bundan sonra həmin iyin azaldığını, az hallarda gəldiyini desələr də narahatdılar. Əvvəllər də şikayətlərdən sonra bir müddət pis qoxunun kəsildiyini, sonra eyni halın təkrarlandığını söyləyirlər. Biz sadəcə prezidentdən imdad istəyirik. Hara şikayət eləmişik, bizim səsimizə səs verən də yoxdur. Yoxdur bizim səsimiz, mənim deməyim deyilər. Prezidentdən xahiş edilir ki, buna bir dənə sarancı misəsiniz. Azadlıq radiosunun əməkdaşları Lerik Broiler MMC-yə yaxınlaşsa da açıqlama ala bilməyib. Lerik Broilerin layihə rəhbəri Nurlan telefon söhbətində çaya axıdılan tullantıların quruma aid olmadığını, kənd sakinlərinin kəsdikləri toyuqların tükünü çaya tökdüklərini bildirir. O ki qaldı bəzi gecələrdə gələn kəskin iyə, qurumun əməkdaşı bunu inkar edir. Quş əti, yumurta istehsalçıları və ixracatçıları assosiasiyasının sədri Mürvət Həsənli deyir ki, Sovet dövründə broiler təsərrüfatları yaşayış ərazisi ərindən ən azı 3 kilometr. Damazlıq təsərrüfatları isə 8 kilometr uzaqda yerləşirdi. Onun sözlərinə görə bu cür müəssislərin yaşayış məskəbindən aralıda yaradılması vacib şərtlərdən biridir. Hal-hazırda onun üzərində milli məclisdə iş gedir, aqrar komissiyada. Çox güman ki, yaxın bir müddətdə o da öz yerini tapacaq. Amma Mürvət Həsənli Lerik Broiler haqqında şikayətin əsassız olduğunu düşünür və Lerik Broileri Azərbaycandakı nümunəvi təsərrüfatlardan biri hesab edir. Lerik Broilerin deputatlardan birinin yaxın qohumlarına aid olduğunu bildirənlər də var. Təncivanlılar material efirə hazırlananda kənddə gecələr yenə pis qoxunun gəldiyini bildiriblər.